37 il əvvəl öz doğma el obasından, isti ocağından didərgin düşən vətəndaşlardan ikisi ilə həmsöhbət olduq. Hansı ki, 1988-ci il sentyabrın 18-də Xankəndi şəhərində erməni işğalçıları tərəfindən törədilən cinayətlərin canlı şahidlərindən olub, həmin ağracını yaşayıblar. Məmmədovlar ailəsi gecəni evin zirzəmisində qorxu içində keçirib, səhər dan yeri sökülən kimi şəhəri tərk etməyə məcbur qalıb. Həmin hadisələri şahidlərin öz dilindən eşidək. Çingiz Məmmədovla Xocalı rayonunun Ballıca kəndində qarşılaşdıq. Söhbət əsnasında məlum oldu ki, bacısı Afət Məmmədova Xankəndi şəhər sakinidir. O dəhşətli gecədə əvvəlcədən yaşana biləcək faciədən xəbərdar olsalar da, qaçmağa macal tapmayıblar. İstəyirdik çörək yeyək, telefon zəng vurdu. Götürdüm telefonu, gördüm rəhmətli Xırda xalamdır. Dedi, bəs qaynım Əlfəsiyyab məlumatı alıbdı. Bugün ermənilər kütləvi Azərbaycan məhəllələrinə hücum eləyəcək. Ehtiyatlı olun. Dedi, qoydu telefonu. Biz elə çörək yedik. Aradan heç yarım saat çəkmədi, evi tutdular qayalara. İmkan vermədilər çıxmağa. Mən baxdım ki, çoxdular. Rəhmətli qaynımla mən, arvadları, uşağı dolduduq badvala. Bu vəziyyət hardasa bir 8 saat davam elədi. 8 saatdan sonra bizlə qarşı olan erməni evindən oradan qızlar qışqırdı ki, ermənilər ki, qaçın, əskərlər gəlir. Ermənilər küçəni tərk etdikdən sonra sentyabrın 19-u sübh tezdən evdən çıxıb Şuşa rayonunun Kosalar kəndi istiqamətində hərəkət edirlər. Həmin gecə Xankəndi şəhərində Azərbaycanlılara məxsus bütün evlərə od vurub yandırmışdılar. 76 ev yanmışdı. Yandırdıqları evləri isə lentə alaraq bütün dünyaya car çəkmişdilər ki, Azərbaycanlılar erməniləri Qarabağdan qovur. Günüz vertolyot onu çəkirmiş demə. Vertolyot tərlənirdi, o vaxt biz bilmirdik. Həm də ki, o vaxt çəkiliş elə olanda kim bilərdi ki, burada yanan Azərbaycan evidir, erməni evidir. Ermənilər onu çəkiliş elib bütün dünyaya yaydılar ki, türklər görün bizi nə günə qoyur. Biz bunlarla bir yerdə yaşaya bilmərik. 14 mindən artıq əhali bir həftə içində şəhərdən qovuldu. Lakin artıq bütün bunlar arxada qalıb. Necə deyərlər, qisas qiyamətə qalmadı. 2020-ci ildə baş verən 44 günlük vətən müharibəsindən sonra 2023-cü il sentyabrın 19-u 20-sində keçirilmiş bir günlük antiterror əməliyyatı ilə Azərbaycan ordusu daha bir möhtəşəm qələbə qazandı. Bölgədəki mülki əhaliyə və obyektlərə ziyan vurulmadan erməni hərbi qüvvələri məhv edildi və Azərbaycanın bütün ərazilərində Respublikanın suverenliyi tam təmin edildi. Artıq 5 ildir ki, Qarabağın bərpası, iqtisadi inkişafı üçün iri miqyaslı layihələr həyata keçirilir. Böyük qayıdış proqramı layihəsi ilə keçmiş məcburi köçkünlər mərhələli şəkildə öz dədə-baba yurdlarına qayıdır. Hazırda Qarabağda və Şərqi Zəngəzurda ora köçürülən keçmiş məcburi köçkünlərlə yanaşı bu bölgədə aparılan layihələrin icrasında çalışan, həmçinin ayrı-ayrı dövlət qurumlarının yerli bölmələrində fəaliyyət göstərənlərlə birgə təxminən 50 minə yaxın insan yaşayır. Aslan Məmmədli, Sadət Ayaz qızı, Sənan Bəhrəmli, ATV Xəbər, Xankəndi.